Salam dəyərli izləyicilərim, bu günləri sizinlə saç maskası paylaşmaq istəyirəm. Bu maska soğandan və yumurtadan ibarətdir. Bildiyimiz kimi soğanın tərkibində kükürt olduğu üçün saçlar üçün çox faydalıdır. Qan dövranını sürətləndirir və eləcə də kəpəkli saçlara da çox kömək edir və yumurtanın da tərkibində zülal olduğu üçün saçlar üçün çox faydalıdır. İlk öncə soğanı, 2 baş soğanı soyuruq, doğrayırıq və şirə çəkən maşından çəkirik və bir yumurta ilə qarışdırırıq. Yumurtanın ağını da, sarısını da vurmaq olar və əgər istəsəniz, bu maskaya bir çay qaşığı bal da əlavə edə bilərsiniz. Saçları quru olan xanımlarımız isə bu maskaya bir çay qaşığı zeytinyağı da əlavə edə bilər. Maskanı məsləhətdir ki, mütləq çirkli saça vurasınız. Maskanı 10 gündən bir və yaxud ayda 2 dəfə etmək məsləhətdir. Deməli, bir yumurtaya 2-3 xörək qaşığı soğan suyu əlavə edirik və yaxşıca qarışdırırıq. Başımıza çəkirik və başımızı isti şərflə bağlayıb 1 saat saxlayırıq. Sonra isə adi qaydada yuyub qurulayırıq. Soğan suyundan, iysindən çəkinən xanımlarımız üçün deyə bilərəm ki, sonda saçlarınızı alma sirkəsi qatılmış su ilə yaxalaya bilərsiniz. Onda soğanın iyi qalmır saçda. Çox faydalı maskadır. Edin, özünüz görəcəksiniz. İzlədiyiniz üçün təşəkkürlər. Videonu bəyəndinizsə, like etməyi unutmayın.